Qardaşınız arvadı sizin ailənizdə nə işi var ki? Qardaşının arvadı, bilirsiniz nə təri? Bu qurğu ilə o pisdir, bu pisdir, gəlinin pisdir, qızın pisdir. Ondan böyüdür qardaşı, yoxsa kiçikdir? Kiçikdir, o ayrı yaşı. Siz qardaşın arvadı sizin ailədə nə işi var? Hətta orada şeydə də var. Diskdə də var. Gəlib evimizi tarmar edib, küçəyə atır, nəvələrimi döyüb küçəyə atır. Niyə axı? Səbəb? Eltim. Eltim. Baxa, baxa. Orada şeydə də var. Uşaqlar xırda-xırda körpə nəvələrimi döyüb küçəyə atır, anasını. Mən Bakıda. Siz indi qadınları şər eləyin özünüz. Mən niyə yoxdur? Mən... Qudana gücün çatmır, elə bizə qışqırsan. Bax, o da qudasıdır. Qudasıdır, bu gəlindir. Qudasıdır. Bu həmin qudası dəmirlə məni öldürmək istəyirdi. O küçədə hamı dedi ki, qaçma, qoy vursun. Dedim, bax, baltalayır, baltayla, kvaltla. Deyir ki, qaynar xəttə zəng eləyir ki, 40 nəfər, 50 nəfər qadın var, əllərində balta, yava, bizi öldürürlər. Hansı ki budur, sübutdur. Bax, bütün hamısını qırıb dağıdırlar. Uşaqları döyüb, bundan qabaq edibdir onu. Mən sonra rayona gedəndən sonra öz yanına gəlib zabor çək. Bax, oğlu budur. Zabordan düşüb gəlinimi döyür. Hətta skor zat gəldi, vəziyyətimiz pis idi. Ekspertdən zatdan keçdik. Bax, aynadan daş atıb, buyurun. Bax, bu daşı görürsünüz. Bir daşda bunun qabağında uşaq kravatıdır. Bu başa düşdü, daş atırdan. Biz deyirik ki, niyə belə edirlər? Bizə o lazımdır. Bax, deyim də, burada... Bunlar qaynanam şəkər xəstəsi idi, ağır şəkər xəstəsi idi. Bunlar gedib öz yanından. Qaynatam 2002-də rəhmət edib, avqust ayının 7-sində. Keçənləriniz rəhmət. Qaynatam rəhmətə gedəndən sonra 2009-da, bax bu, mənim gəlinim pisliyə-pisliyə, bizi şeyliyilə, qızım gəlinim, hətta bizim evə gedib bu bazarıq edib. Bu bazarıq edib ki, biz, mən bacarmıram, deyək ki, mən qalb, nə oldu, Murmanskını gəzən insan, Xarkov, Kiyev, hər yer gəzən, mənim başım çıxmadı ki, mən evimə bazarıq edeyim. Mənim gözəl gəlinim var, buyurun, budur gəlinim. Gözəl ailənin qızıdır. Nətər oldu ki, bir belə uşaq bazarıq eləyə bilmədi, bu bizim evə bazarıq eləyib gətirir. Aparır evində saxlayır, mənim evimə, mənim daim oğlunu qonaq çağırır. Mənim də acığım tutdu ki, nətər olur ki, mənim gəlinim, oğlum bacarmır ki, bazarıq eləməyi, mən bacarmıram, yaxşı, mən pisəm və bunlar həmən elə-elə evimizə nərazıq saldı. Bizim yaxşı pulumuz da var idi. Ondan da bax, qaynanamı öyrətdi, o da demirəm, şəkər xəstəsidir. Qaynatam rəhmətə gedəndən sonra vərəsələr vərəsəli qəbul eləmədi. Ev şey məsələsidir, 9 ildən sonra gedib bankdan pul əvvəl, pul götürmək, o batan pulları götürmək üçün gedib vərəsəli götürmək, iminli pul üçün, adlarına. Əgər vərəsəli mirasın bir hissəsini qəbul eləyibsə, deməli, bütün mirası qəbul eləyib də. Deməli, burada bizim sənədlər var. Bax, bu şəhadətnamələrdir. Bizim uşaqlarında, bizim də adımız var burada. Bizim, yəni, qolumuz olmadan evə bir kirakeş götürürsən, o kirakeşi yer gəlir. Sizin yoldaşınız niyə mirası qəbul eləmir? Şəfqi xanım, o vaxtı, bilmirəm, indi bu savadsızlıqdır, nə idi, elə qalmışdı. 9 ildən sonra gedib bunlar. Vərəsəli qəbul eləmədən, əvvəlcə gərək vərəsəli məhkəmə yoluna qəbul eləyirlər, özünüz bilirsiniz, Allah'a şükür. Birinci məhkəmə yolu ilə yox, notariusə müraciət eləmək lazım idi 3 ayın ərzində, sonra da 6 ayın ərzində də vərəsəli artıq şəhadətnamə veriləcəkdir.